Əgər avtomobilinizi qadağan olan yerdə saxladığınıza görə cərimə meydançasına aparırlarsa, bu sizin günahınızdır. Yox əgər nəqliyyat vasitəniz evakuator vasitəsilə ərazidən uzaqlaşdırılanda avtomobilinizə zərər dəyirsə, bu zaman mütləq məhkəməyə müraciət etməlisiniz. Yalnız bundan sonra dəymiş ziyan ödənilir. Bu cür hadisələr yaşandığı halda məhkəməsiz də keçirmək mümkündür. Bu, yalnız daşımanı aparan şirkətin bütün məsuliyyəti öz üzərinə götürməsindən asılıdır. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev deyir ki, əgər belə hallar baş verirsə, buna görə daşımanı həyata keçirən şirkət məsuliyyət daşıyır. Onu daşıyan şirkətin üzərinə düşür, yəni belə deyək də evakuatorların özü də icbari sığorta müqaləbətləsi bağlayırlar və hər hansı bir digər şəxsə əgər ziyan vururlarsa, əlbəttə həmin sığorta şirkəti tərəfindən bu dəymiş ziyan ödənilir, amma hətta onun sığorta müqaviləsi olmasa belə bu daşımaları həyata keçirən şirkət əlbəttə ki, məsuliyyət daşıyır və dəymiş zərəri məhz daşıyan şirkət ödəməlidir. Bəs görəsən, bu məsələdə avtomobilin ərazidən götürülməsinə göstəriş verən yol polisi əməkdaşı məsuliyyət daşıyırmı? Kamran Əliyevin bu suala cavabı belə oldu. Polis əraziyə yalnız evakuator çağırır. Təxliyə etmək isə polisin işi deyil. Yol polisindən nə məsuliyyət gedə bilər? Yol polisi yalnız həmin daşımanı həyata keçirmək üçün evakuatoru radiocihaz vasitəsilə çağırır və artıq onun aparılmasında əlbəttə ki, evakuatorun məxsus olduğu təşkilat buna cavab verdi. Qeyd edək ki, bəzi hallarda avtomobillərin evakuasiyası zamanı səhlənkarlıq ucubatında nəqliyyat vasitələrinə ziyan dəyir. Bu isə zərər çəkənlə cavabdeh arasında mübahisəyə səbəb olur. Əhməd Məmmədov, Əhməd Xəlilov, Yurt Xəbər.